BMT Xəbərlər Mərkəzinin yaydığı bilgiyə görə 3 iyun velosiped gününün keçirilməsi ilə bağlı olan sənədin müəllifləri hökumətlərə, özəl sektorun təmsilçilərinə və ictimai qurumlara bu günü BMT ilə birlikdə qeyd etməyi, habelə velosipedin təbliğinə kömək göstərməyi təklif edirlər. Velosiped asanlıqla idarə olunan, qiymətcə münasib, ekoloji cəhətdən təmiz və etibarlı nəqliyyat vasitəsidir. Fiziki və psixi sağlamlığı möhkəmləndirməyə köməkdir. Artıq 200 ildir bəşəriyyətin istifadə velosiped qətnamədə belə təsvir edilib. Bilgi üçün qeyd edək ki, velosipedə minmək kalori yandıraraq çəki azaltmaq üçün çox faydalıdır. Böyük əzəllər işlədiyi üçün 65 kilo çəkisi olan bir qadın 1 saat ərzində orta sürətli velosipedlə təxminən 500 kalori yandırmış olur. Həm də velosipedə minmək oynaqların həddindən artıq yük qaldırmadığı üçün hər yaşda olan insanlar üçün ideal bir məşqdir. Amma məşq etmək sadəcə arıqlamaq deyil, eyni vaxtda sağlam və formada qalmaq üçün əhəmiyyətlidir. Nizamlı olaraq ürək damarlarını məşq etdirən insanlar daha uzun ömür yaşayırlar. Sağlam ağciyərlərə sahib olmaq, asma kimi tənəffüs xəstəliklərinə daha müqavimətli olmaq deməkdir. Orta və ya yüksək sürətli velosipedə minmək ürək döyüntüsünün sürətini artırar və formada qalmağa kömək edər. Velosipedə minmək hərəkətli və ya sabit bir velosiped üzərində edilən müqavimətli idman növüdür. Pedalları çevirərkən əzəllər inkişaf edir. Diz əzəlləri kimi böyük əzəllər inkişaf edir, maddələr mübadiləsi sürətini artırır. Velosipedə minmək eyni vaxtda diz və ayaq biləyi əzəllərini də gücləndirir. Diz ağrısı çox rast gəlinən bir narahatlıqdır. Velosiped sürməklə oynağın ətrafındakı əzəlləri inkişaf etdirmək, burxulma və əzilmənin qarşısını alar. Bütün bu üstünlüklərlə yanaşı velosipedə minərək istixana qazını və yol tıxaclarını da azaltmaq olur. Velosiped ekologiya ziyan vurmayan əsas və ən sərfəli nəqliyyat vasitəsi sayılır. Lakin Fransalı mühəndis François Jesse velosipedi dünyaya həm də ən sürətli nəqliyyat vasitələrindən biri kimi tanıdıb. Onun hazırladığı velosiped saatda 333 kilometr sürətlə hərəkət edərək Guinness-in rekordlar kitabına düşüb. Həmin sürəti yığmaq üçün ona cəmi 4,8 saniyə kifayət edib. Amma o bu nəticəyə sadəcə pedalları fırlatmaqla nail olmayıb. Bunun üçün ixtiracı velosipedə xüsusi olaraq hazırladığı və 560 at gücü olan raket mühərriki quraşdırıb.